Sən probleminizlə nə istəyirsən hazırda? Ay oğlum, mən 11 minimi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin hamısı bu millət adından danışıram. Bizim ehtiyacımız var o pula. Bizim pulumuzu kəsməsinlər. Prezidentimiz qərar verib ki, bu pulu verilsin. Biz istəyirik o pul bizə verilsin. Biz o pulu almamışıq. Almamışıq. Sən nə deyirlər? Sən hansı qurumla nə deyirlər? Hamısı bizi başımıza alladılar ki, almışıq. Biz alıb zədə eləməmişik. Alsaydıq burada nə işimiz var? Almamışıq bizim. Erməni pərəstlik aparırlar burada. Mən dövlətimi Ermənistana döndərirsən, neyinirəm mən bu paqonluları? Neymə lazımdır belə vətən? Ermənistan zaddı bəyəm, gündə nümayiş eləyək burada. Prezidentimizə qardışı, niyə qoyurlar bunlar bizi? Ancaq bunların məqsədi amalı prezidenti yıxmaqdır. Bunlar çünki belədirlər. Bizim prezidentimiz bizə arxa olub həmişə. Həmişə arxa olub. İndi də arxa olacaq. Fərmanı da bir mənalıdır. Fərmanınızı da o verib. Ancaq itirib batırırlar. Bizim hər şeyimizi itirib batırırlar. Nəyə görə? Nə üçün? Səbəb əllərimiz şəhid oldu.